Tam başlayaq, başla səncə, belə tərifləyə bu evi, səncə. Bəzə də bildin necə? Bir də mənə bax, əsas sənə lazım olacaq nə? Evin Wi-Fi kodunu yaz, internet lazım olacaq sənə. Məndə hazır qoşulub ki. Qoşulub? Aha. Necə qoşulub? Bala, sən benim bu evdə olmusan? Gördüyünüz Nə vaxt kimi, gəlmisən la bu evə? hörmətli izləyicilərimiz, əsas yolu sizlərə çəkdim, göstərdim. Əsas yoldan, magistral yoldan 200 metr məsafədə, maksimum 150-200 metr. Gördüyünüz kimi qaz sayğacı, su sayğacı, şirin su sayğacına kimi var. Böyük darvazası, təcili 53 min manata paket kupçalı evimiz satışdadır. Sot yarımı içində həyəti olar, rahatlıqla maşınınızı daxil edə bilərsiniz. Evimiz yerdən kürsülüdür və sol, sağ tərəfdən hər iki tərəfinə keçid mümkündür. Həyətində isə burada kombixanasıdır. Ariston kombi aparatı gördüyünüz kimi kombi aparatı hal-hazırda işlək vəziyyətdədir. Şirin su sayğacı, bütün sistemlər quraşdırılıb. Hal-hazırda işlək vəziyyətdədir. Ehtiyac su çəni. Burada da su 24 saatdır kəsildi söhbəti yoxdur. Dediyim kimi evin hər iki tərəfindən arxasına keçid mümkündür. Bu evimiz təcili satılır 53 min manata. Evin də torpağın da çıxarışı var. Gördüyünüz kimi koridor sistemindədir, hörmətli izləyicilərimiz. Sağ tərəfdə yerləşir. Belə bir böyük, gözəl qonaq otağı. Gördüyünüz bütün əşyalar evdə qalacaq. Nəzərinizə çatdırım. Sol tərəfdə yerləşir mətbəx otağı. Hər bir otaqlarda da kombinin aparatları var. Və burada yataq otağıdır. Evimiz quruq, hörmətli izləyicilərimiz. Qoşadaşla inşa olunub. Hər bir tərəfi, hər bir otaqlarda da kombinin aparatları mövcuddur. Və burada isə sanitar qovşaq aksesuarlarına kimi bu evimizin qiyməti 53 min manata paket kupçadır. Propiskaya da düşmək mümkündür. Yəni bu qiymətə, bu civarda kupçalı ev axtaranlar, yəni bizdə var. Bu məhəllədə bu evdən 2 dənədir. Bu evimiz 53 min manat, digər evimiz 55 min manat. Hər ikisinin də sənədləri kupçadır. Bu ev kimə maraqlıdırsa, əlaqə nömrəmiz səhifədə qeyd olunub.